İsmailova Almaz, 51 yaş, Qala və Təbii Sərvətlər Nazirliyində işləyirəm. Uzun illərdir, 30 ildir ki, eynəklə idim. Uzaq, yaxın görmə məndə 10% qalmışdı. İnanın ki, mən bilsəydim bu əməliyyat bu qədər asan, ağrısız, mən ağrıya dözümü olmayan bir insanam. Bildim, bilsəydim, uzun illərdir bu açqıdan çəkdiyim əziyyəti bir Allah bilir. Çox, çox təşəkkür edirəm Gülşən xanıma. Ekzimer əməliyyat elədi mənim üçün. Vallahi Allah and olsun, bilsəydim ki, bu qədər asandır, rahatdır, mən bunu çoxdan elətdirərdim. Mən 6 ildir elə elətdirmək istəyirəm, hər dəfə gedirəm, nəsə həkimlərdən pozitivliyib. Bu xanımı gördüm, dedim, yox, episoda ki, mən bu riski eləyəcəm. İndi super, super, əllərinə sağlıq, Allah can sağlığı versin Gülşən xanıma. Buyurun, gəlin, həqiqətən sözün əsl mənasında gəlin, bu eynəyə yox deyin.